Bunu biraz sonra anlatmış. Boş ver onu bunu. Mənə biraz undan danış. Mənə biraz undan danış. Az da olsa doyur məni. Çox qalmışam mən çörəksiz, una qatıb yoğur məni. Bu qayıqlar boğur məni. Mənə biraz undan danış. Bahalandı makaron da, şəkər düyü qalar sonda. Kasıb gəzir cırıq donda, pul nə gəzir axı onda, birazca da bundan danış. Mənə biraz undan danış. Yağa yaxın durmaq olmur, ətə xəyal qurmaq olmur, danış nə vaxt doyduğumdan, cibim kimi boş başımı yastığa dinç qoyduğumdan. Bu gedişin, bu vərdişin, bu adətin, bu gərdişin gedəcəyi sondan danış. Mənə biraz ondan danış. Mənə biraz çörəkdən danış.